Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Vasif Məhərrəmli Bodrum'a istirahətə yollanıb. Bir az xəbər verir ki, sənətçi sosial şəbəkədə hovuzda lentə alınan şəkillərini paylaşıb. Onun fotoları izləyiciləri tərəfindən xoş qarşılanmayıb. Onlar Vasif Məhərrəmini təndiq edərək yekə kişi sən bu nədir axı, bircə sən qalmışdın, özünü az reklam et, ayıbdır kimi şərhlər yazıblar.